Kanun ve İcra. Salam hörmətli tamaşaçılar. Qanun və icra verişi olaraq biz yenə sizinləyik. Bizim bugünlər baş vuracağımız mövzu ondan ibarətdir ki, bugün cəmiyyətimizdə vətəndaşlar arasında bir-birinin etibarından soyu istifadə edərək onun pul əmlakını, daşınmaz əmlakını əldə edən bir neçə vətəndaşlarımız vardır ki, bugünlər qanun qarşısında cavab verir. Eyni zamanda törətdiyi əməllərə görə ən ağır cəza deyən azaddan məhrum etmə cəzası ilə məhkum olunur. Bugün cəmiyyətimizdə bu kimi halların qarşısını almaq üçün vətəndaşlarımız belə dələduzların təsiri altından düşüb əmlakin və özlərinin belə psixi durumunu ağır vəziyyət salmamaqdan ötürü çox dəyərli ekspertlər dəvət etmiş ki, bu mövzuya qayıdaq və bu mövzunu sizin və sizin maarifləndirməniz üçün, sizə çatdırmaq üçün dələduzluq nədir? Dələduzluq təsiri altından düşən insanlarımızın qorunması üçün nədən istifadə etməlidir? Hansı hüquq mühafizə orqanlarına, eyni zamanda hansı təşkilatlara müraciət etməlidir? Onun üçün də ilk öncə mən sizə dəyərli ekspertlərinizi təqdim edim, sonra bu mövzuya qayıdacağıq. Sumqayıt Şəhər Prokurorunun köməkçisi Emin Cahangirov, tanınmış hüquqşünas Anar Ramazanov, tanınmış psixoloq Aynur Həsənova, Bakı Şəhər Sabunçu rayonunun polis idarəsinin müstəntiqi Abbas Hüseynov, tanınmış hüquqşünas Asəf Məmmədov. Xoş gəlmişsiniz. Hörmətli ekspertlər, bugünlər cəmiyyətimizdə vətəndaşlarımız arasında xüsus mülkiyyətlə bağlı bir neçə alqı-satqılar mövcuddur. Eyni zamanda dövlətimizin bizə verdiyi sərhədlər çərçivəsində xüsus mülkiyyətin inkişafı ilə bağlı bir neçə hallarda dələduzlar meydana çıxır, vasitəçilik edir, vətəndaşlarımızın etibarına soyu istifadə edir, onların əmlaklarını mənimsəyirlər. Mən ilk öncə çox hörmətli Sumqayıt Şəhər Prokurorunun köməkçisi Emin müəllim sizə soruşmaq istəyirəm. Ümumiyyətlə dələduzluq nədir? Dələduzluq deyəndə vətəndaşın nəyə başa düşməlidir? Çox sağ olun sözlərinizə görə. Ümumiyyətlə, dələduzluq barədə ilk anlayış verim sizə. Mülkiyyət cəmiyyətinin iqtisadi üzvünü təşkil edən iqtisadi və hüquqi kateqoriyadır. Azərbaycan Respublikasının Konstitusiyasının 13-cü maddəsində mülkiyyətin toxunulmazlığı və dövlət tərəfindən qorunması öz əksini tapmışdır. Cəmiyyət qanunvericiliyində də mülkiyyət hüququnun, mülkiyyətin bütün formalarının bərabərliyinin müdafiəsi Cəmiyyət qanunvericiliyində öz əksini tapmışdır. O müvafiq normalarda öz əksini tapmışdır. Son mülkiyyət əleyhinə olan cinayətlərdən ən çox yayılmış növlərindən biri də dələduzluqdur, dələduzluq cinayətləridir. Dələduzluq cinayətləri qüvvədə olan cinayət məcəlləsinin iqtisadi sahədə olan cinayətlər bölməsinin mülkiyyət əleyhinə olan cinayətlər fəslinin 178-ci maddəsində yerləşir. 178-ci maddənin dispozisiyasına görə etibardan sui-istifadə etmə və ya aldatma yolu ilə özgənin əmlakını ələ keçirmə və ya əmlak hüquqlarını əldə etmə dələduzluq cinayəti hesab olunur və bu kimi cinayətlərin törədilməsi zamanı dəymiş maddi ziyan 100 manatdan çox olduqda cinayət tərkibi yaradır. Yəni, vurulan ziyan 100 manatdan artıq vurulduğu müəyyən olunarsa, ekspert və yaxud da tədqiqatçı və istintaq orqanlarının müəyyən etdiyi halda, yəni bu xeyli miqdanın təsiratına düşür. Xeyr, dəymiş ziyan 100 manatdan çox olduqda 178.1-ci maddəsinin tərkibinin hissəsini yaradır. Digərlarda isə 3000 manatdan yuxarı olduqda 178.2, 10.000 manatdan yuxarı olduqda isə 178.3-cü maddənin tərkib əlamətlərini yaradır. Yəni, hər bir halda deməli, biz hesab edək ki, bu dələduzluq maddəsinin törədilməsinin istintaq və tədqiqat orqanı subut etdikdən sonra, yəni bunun ağır cəzası azadlıqdan məhrum etməklə cəzalandırılır. Bəli, bəli. Mən Anar müəllim, sizin soruşmaq istəyirəm. Ümumiyyətlə, cəmiyyətimizdə dələduzluq hadisələr baş verir və biz cəmiyyət olaraq belə şeyləri qəbul etmirik. Amma sadəcə olaraq, bugün biz vətəndaşlarımız torpaq alqı-satqısında, eyni zamanda mənzil kooperativ təşkilatlarında MTK deyilir və il arasında, eyni zamanda MMC-lərin tikdiyi binalarla bağlı vətəndaşlarımızın dələduzluqlarla, dələduz belə deyək ki, rəhbərlərin, MTK rəhbərlərinin əməllərinə məruz qaldığımız müşahidə eləmişik. Ümumiyyətlə, dələduz deyəndə nəyə başa düşürsünüz? Dələduz, belə deyək də, kifayət qədər klassik bir ifadədir. Yəni, əgər tarixə baxarsaq, tarixin istənilən bir dövründə, istənilən bir cəmiyyətlərdə bu ifadəyə, bu məhvuma rast gəlinib. Amma dələduzun, belə deyək ki, dələduz anlayışının, dələduz məhfumunun bir həm sosial məhfum kimi, həm hüquqi məhfum kimi digər cinayətkarlardan əsas yeganə fərq ondan ibarətdir ki, dələduzlar həmişə tarixən insanları, belə deyək ki, ən dırnaqarası deyək, ən mütərəqqi, ən son, ən çox ofsunuyurlar. Bəli, ən yeni nailiyyətlərindən, ən yeni psixologiyanın ən yeni nailiyyətlərindən, inandırma metodlarından istifadə etməklə insanları aldadırlar. Onların etibarından sui-istifadə edirlər, hətta belə deyək, aldadılan insanların, cinayətin qurbanlarının
yaxın qohumlarının belə qazana bilmədiyi etibarı həqiqətən... Yəni demək ki, heç bir qohumluq əlaqəsi olmayan şəxs... Olmayan şəxs, bəli, böyük bir etibarı qazanır və onun nəticəsində... Az bir müddətdə vətəndaşın etibarını qazanır və onun əlaqəsində... Və onun nəticəsində insanlara belə deyək ki, sırf maddi ziyan vurur. Amma mahiyyətinə baxarsaq, dələduzluq tək maddi ziyan deyil, həm də mənəvi ziyandan nəticələnir. Çünki, məsələn, oğurluq, qulluruq, soyğunçuluqdan fərqli olaraq mənim fikrimcə. Biz o gələcəkdə o mövzularımıza qayıdacaq inşallah. Yəni, dələduzluqla bugünlər əsas vətəndaşlarımızın maliyyələrimiz, məqsədimiz ondan ibarətdir. Dələduzluq nədir və dələduzluq kimlər törədir və dələduzluq qurbanına çevirən insanlar bundan necə belə qurtula bilər? Bəli, dələduzluq, belə deyim, dələduzluq klasik anlamda insanları yüksək məharətlə aldadan, onların etibarını qazanan və etibardan sui-istifadə edən şəxslər başa düşülür. Dələduzluğun da əsas səbəbi təbii ki, bunun yəni, bir kəlmə ilə bir verilişdə bunun səbəblərini düşünürəm ki, zahir edib yəni, bitirmək olmaz, amma dələduzluğun bir sıra səbəbləri var. Psixoloji, sosial, tarixi, hüquqi, bir hüquqşünas kimi məsələyə münasibət bildirəndə bildirmək istəyərdim ki, yəni, şəxs, öz şəxsi təcrübəmizdən, öz belə deyək, məhkəmə təcrübəsindən və digər hallardan onlardan çıxış edib deyə bilərəm ki, daha çox insanların, belə deyək də, birinci səbəbi ondan ibarət ki, insanlar öz hüquqlarını bilmirlər, qanunvericiliyi nəinki dərindən səthi belə bilmirlər. Aynen. Və dələduzlar da bundan, məhz bu amildən, bu məqamdan çox yüksək məharətindən faydalana bilirlər. Bizim bugün qonaqlarımızdan biri Bakı şəhərin, Sabunçu rayonunun polis idarəsinin müstəntiqi Abbas müəllimdir. Abbas müəllim, siz uzun müddət müstəntiq fəaliyyətlə məşğul olmuşsunuz. Çox gözəl hüquqşünaslı təcrübəniz yetərli qədər bu dələduzluğun meyarı və dələduzluqla vətəndaşların şikayətini araşdırılmasının zaman əfsus olsun ki, bəzi hallarda biz müstəntiqlər və tədqiqat orqanların mülki iddiadır deyərək, dələduzluqdan təmizliyi, mülki iddiayı çevirən müstəntiqlər biz rast gəlmişik. Ümumiyyətlə, siz dələduzluq anlayışını necə şərh edərsiniz? Çox sağ olun. Ümumiyyətlə, dələduzluqla əlaqədar yoldaşlar danışdılar, öz fikirləri ifadə elədilər. Dələduzluq nədir sualını verdikdə? Birinci növbədə bu dələduzluq özü maşinçist var. Yəni, Rusiyada işlənilən o formadan götürülür. Yəni, Sovet qanunlarında bu ifadə işlədirdi, bəli. Dələduzluq özü aldatmadır. Yəni, başqasının etibarından sui-istifadə etməklə onu aldadır və onun əmlakını və əmlakı olan hüquqlarını ələ keçirir. Sual ortaya çıxdı ki, dələduzluğun qarşısını almaq üçün yollar varmı? Hansı yollardan, hansı vasitələrdən istifadə edilməlidir? Mən geniş bir şəkildə bu barədə məlumat vermək istəyirəm ki, dələduzluq cinayətinin qarşısını almaq olduqca çətindir, lakin mümkündür. Birinci növbədə insanlar arasında marifləndirmə işini. Bizim gelişimiz ona görə mən minnətdaram Sumqayşəhər prokurorluğuna ki, belə bir mövzu ilə bizə həmin fikirdir, dəstəkdir. Bax, çox dəyərli ekspertlərimizi, eyni zamanda çox dəyərli hüquqşünasları öz əməkdaşlarını göndərməyə vətəndaşlarımızı maarifləndiririk ki, bugünlər cəmiyyətimizdə xaos yaranmasın vətəndaşlarımız, belə insanlar dələduzların qurbana çevirib əməlin, belə deyək ki, əmlakın və digər formada itirilməsin, gətir çıxartmasın. Buyurun. Mən sizə onu demək istəyirəm ki, bizim keçmiş konstitusiyamız, yəni Azərbaycan Respublikasının 1978-ci il konstitusiyası, SSR-nin konstitusiyası 77-ci il konstitusiyasında mülkiyyətin bir neçə növləri müəyyənləşdirilmişdir. Kolxoz, kooperativ, həmkarlar ittifaqı mülkiyyəti, eləcə də dövlət mülkiyyəti, bir də şəxsi mülkiyyət. Lakin son dövrdə, yəni 95-ci il konstitusiyamızda isə mülkiyyət formaları dəyişdirilmişdir. Mülkiyyətin üç forması əsas götürülür. Bəli, bəli. Yəni bunlar dövlət mülkiyyəti, bələdiyyə mülkiyyəti və xüsusi mülkiyyət. Və çox gözəl bir haldır ki, bizdə mülkiyyətin heç birisinə ayrı seçkilik qoyulmur, hamısı dövlət tərəfindən qorunur. Bəli. Yəni qanun qarşısında bizim vətəndaşımız bərabərdir. Və bu hal, yəni qeyd elədiyimiz kimi Azərbaycanda müstəqillik yarandığı dövrdən 91-ci ildən sonra Azərbaycan Respublikasında mülkiyyətə münasibət dəyişilməyə başladı. Biz yəni tarixə, mülkiyyət inkişaf etdikcə dələduzların metodları, aldatma metodu dəyişdi. Biz tarixə əgər tam şəkildə nəzər yetirdikdə görürük ki, hələ icma quruluşu, yəni ibtidai icma quruluşu pozulub quldarlıq quruluşu yaranan dövrdən xüsusi mülkiyyət məsələsi ortaya çıxmışdı. Xüsusi mülkiyyət elə bir formadır ki, o insanlar arasında istəsə də istəməsə də ayrı seçkilik formaları yaradır. Və son dövrdə, yəni müstəqillik yarandığımız dövrdən sonrakı prosesdə isə bu mülkiyyət formalarına olan münasibətə görə insanlar arasında ayrı seçkilik, insanlar arasında aldatma, bir-birinin etibarından sui-istifadə etmə halları genişlənib. Mən sizə deyərdim ki, hətta dələduzluq cinayəti o qədər artıb ki, deyin ki, bizim respublikamızda, ümumiyyətlə MDB məkanında o qədər artıb ki, bunun qarşını almaq, qeyd etdiyim kimi, həm çətindir, həm asandır. Hətta narkotik maddəyə qarşı aparılan mübarizədən də
Artık onu qaydacaq. Asım Əhməd, sizdən soruşmaq istəyirəm. Ümumiyyətlə, dəradüzluğun qurbanına çevrilmiş insanlar ki var. Onlar aidiyyət üzrə vətəndaşlar hüquq mühafizə orqanları istərsə də ərazi və prokuror orqanları məhkəmə müraciət edir. Ümumiyyətlə, sizdə ətrafınızda və təcrübənizdə belə şeylər necə araşdırılıb? Dəradüzluqla bağlı ümumiyyətlə. Əşbə bəy, mən sizin qoyduğunuz mövzuya çox alqışlayıram. Yəni Dünya TV-nin rəhbərliyinə, prokuror orqanlarına təşəkkür edirəm ki, belə bir mövzu qoymusunuz. Yəni necə deyirlər, ətraflı sürətdə vətəndaşları necə deyirlər, məlumatlandırırıq. Yəni dəradüzluq olubdu bəli, bizim işimizin içərisində də belə bir problemlər olubdu. Yəni bunlar yenə deyirəm, vətəndaşlar arasında elə bir virus halını alıbdı bu axır gedişatı bu necə deyirlər, bu əsr yenidə. Amma sağ olsun ki, hüquq mühafizə orqanları bunun qarşısını alır, bunlarla qarşısını mübarizə aparır. Amma bunların qarşısını almaqda eminlə başa düşürüm ki, elə bir çətin deyil. Yəni, aydındır. Mən ilk öncə çox gözəl psixologumuz, Respublika tanınmış psixologumuz Aynura xanım, sizə müraciət etmək istəyirəm. Aynura xanım, mən nəyə görə sizə ən axırda sualı ünvanladım? 4 hüquqşünas, 4 təcrübəli yoldaş, eyni zamanda Respublika tanınmış şəxslər fikirlərini söylədilər. Bu dələduzun qurbana çevrilmiş dələduzluğun belə deyək ki, şikarı olmuş vətəndaşlarımızda travmalar yaranması ilə bağlı, psixoloji durumu ilə bağlı sizin fikriniz öyrənmək istəyirəm. Çox təşəkkür edirəm dəvətiniz üçün və həqiqətən çox aktual bir mövzuya toxunulub. Mən onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə bugün bizim dələduzluq dediyimiz, yəni və hansı insanlar ki bunu törədirlər və müəyyən bir cinayətə cəlb olunurlar. Əslində bunun bir şuuraltı, bunun bir keçmişi var. Belə deyək, bir psixoloq olaraq mən biraz daha geriyə getmək istəyirəm. Çünki dələduzluq elə birbaşa... Amma burada belə önəmli bir nüans var ki, bir insanın dələduz olması üçün bunun müəyyən bir keçmişə dayalayan, uşaqlıqdan qalan travmaların nəticəsi etibarilə insanlar müəyyən bir yaşa gəldikdən sonra hər hansı davranış pozuntusu dediyimiz müəyyən bir xətalara yol verirlər. Bunun da kökündə yenə də o uşağın yetişdirilmə tərzindən, kiçik yaşından yaşadığı travmaları, məsələn siz qeyd etdiniz ki, travmalar yaşayırlar. Amma əslində yaşadıqları travmanın nəticəsində bəzən insanlar dələduzluq edirlər, yaşadıqları travmanın nəticəsində bəzən cinayətlər törədirlər və bunun nəticəsi çox təəssüf ki, heç də yaxşı nəticələnmir. Onun üçün bugün məktəblərdə çətin təbii olunan uşaqlar və yaxud bu və ya başqa bu sahədə çalışan insanların uşaqları da ən kiçik yaşlarından onları düzgün istiqamətləndirmək, düzgün təbiyələndirmək və düzgün o davranış pozuntusu dediyimiz problemlər aradan qaldırılması ta kiçiklikdən başlamalıdır və nəticədə o kiçik yaşda uşaqlarla yığıla-yığıla artıq bir həddə gəldikdən sonra artıq bu dələduzluğa çevrilir və davranış pozuntusuna çevrilir. Bunu daha tez aradan qaldırmaq kiçik yaşlardan başlamalıdır. Aydındır. Mən çox hörmətli prokurorumuz Emin Məlimə soruşmaq istəyirəm. Ümumiyyətlə, bugün Sumqay şəhər prokurorluğuna daxil olan ərzlərin siyasına baxsaq, dələduzluq şikayətlərin qurbana çevrilən insandan sayı çoxdur, yoxsa azdır? Bəli, sizə bir statistikanı deyim. 2015-ci il ərzində Sumqay şəhər ərzində törədilmiş dələduzluq cinayətlərinin 31 nəfər şəxs barəsində 29 cinayət işi adət üzrə məhkəmələrə göndərilmişdirsə, 2016-cı il ərzində bu rəqəm 41 nəfər şəxs barəsində 39 cinayət işi olmuşdur, adət üzrə məhkəmələrə göndərilmişdir. Yəni, göründüyü kimi, hər il bu kimi cinayətlərin statistikası, dinamikası artım müşahidə olunur. Bu da təbii ki, ölkədə son zamanlar ictimai münasibətlərin, o cümlədən iqtisadi sahədə olan ictimai münasibətlərinin inkişafı ilə əlaqədardır. Bundan başqa, ayrı-ayrı şəxslər də bəzən öz istəklərini, öz arzularını qanunsuz yollarla reallaşdırmağa çalışırlar. Və bu sonda həmin şəxslərin maddi ziyan görməsi ilə nəticələnir. Bu kimi vətəndaşlar tərəfindən törədilmiş qanunsuzların qarşısını alması məqsədi ilə də Ali Məhkəmə tərəfindən 11 iyun 2015-ci ildə vahid məhkəmə təcrübəsinin formalaşdırılması üçün dərəcəli cinayətlərinə dair işlər üzrə Ali Məhkəmə plenum qərarı qəbul edilmişdir. Həm plenum qərarında qeyd edilmişdir ki, bu kimi qanunsuz yollara əl atan vətəndaşlar artıq rüşvət verməyə cəhd kimi özləri də cinayət məsuliyyəti daşıyırlar. Etibar eləmişdi, yəni tövsiyə xarakteri daşıyır. Tövsiyə xarakteri daşısa da və praktikada tədbiq olunmağa başlayıb həmin tarixdən etibarən. Hazırda da şəhər prokurorluğunda, o cümlədən baş prokurorluğun yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində də bu kimi cinayətlərin istinaq aparılır.
Yəni artıq rüşvət verən şəxs də yəni kənarda qalmır. O rüşvət verməyə cəhd kimi cəhd məsuliyyət daşıyır. Və ola mən filmin qərarlarını oxumuşam cənab prokuror. Ümumiyyətlə yəni orada yanaşma tamamilə fərqlidir. Burada işə düzəltmək vəzifə ilə bağlı, eyni zamanda hərbi xidmətlə bağlı, yayınmalarla bağlı. Burada torpaq alqı satqısı, torpağın özəlləşdirilməsi, daşınmaz əmlakın reyestr xidmətindən falan hərəkətlər etmək üçün. Yəni orada ali məhkəmə filmin qərarı fikirləri ayrıb. Mən sizdən təkrar soruşmaq istəyirəm. Ümumiyyətlə bax siz deyirsiniz ki 41, yəni 2015-ci ilin göstəricisinə görə 41 cinayət işinə bağlı 16-cı il ərzində 41 nəfər şəxs barəsində 39 cinayət işi bu bu ərizələrin belə çoxluğu nə ilə bağlı? Torpaq işi ilə bağlı yoxsa MTK-larla bağlı? Həmin təqribən yəni belə ümumiyyətlə yanaşmada həmin cinayətlər ayrı-ayrı təsmatlar var. Orada işə düzəlmə bu yəni işə düzəltmə çoxdur yoxsa torpaqla bağlı məsələ? Daha çox işə düzəltmə, universitetə qəbulla bağlı, tələbə kimi universitetə qəbulla bağlı. Şəxs bilir ki, universitetlərə qəbul dövlət imtahan mərkəzi tərəfindən, adi su təşkilatı tərəfindən. Bir məna şəhər, bəli, dövlət bünyə bunu şəxs bunu bilə-bilə, buna baxmayaraq öz istəyini, arzusunu reallaşdırmaq, qanunsuz yolla reallaşdırmaq üçün o dərəcəzorla iş birliyinə girir. Bu kimi sonda bəli, maddi ziyanı nəsəni, şəxs özü maddi ziyan görür və mənəvi maddi ziyana məruz qalır. Ümumiyyətlə belə demək olar da, ümumiyyətlə bu hallarda vətəndaşlarımız həqiqətən də bu gün mən öncə də fikir söyləmişəm, digər qardaş kanallarda bunu vurğulamışam. Azərbaycan Respublikasının vətəndaşlarının əksəriyyəti ərazi üzrə prokurorluq orqanları daha çox ümid eləyir. Pozulmuş hüquqların bərpası ilə bağlı ərazi üzrə məhkəmə orqanlarına müraciət edir. Bu günləri həqiqətən də hüquq mühafizə orqanlarında çox dəyərli hüquqşünaslar var, tədqiqatçılar var. Biz onların icraatında olan işlərlə bağlı mütəmadi olaraq ünsiyyətdə oluruq və araşdırma yekun qərarlarını görəndə biz sevinirik ki, həqiqətən də bu günləri çox dəyərli insanlarımız var. Anar müəllim, siz necə hesab edirsiniz? Dərəduzluqların təsiri altına düşməmək üçün hər hansı bir metod və yaxud da ki, dərəduzluğu zahirən görür tanımaq mümkündür mü? Yəni, belə deyim də, həm şəxsi həyat təcrübəmdən, həm də hüquq təcrübəmdən təqribən 15-lə yaxın hüquq təcrübəmdən deyə bilərəm ki, zahirən tanımaq bunlar qeyri-mümkündür. Çünki bunlar dərəduzlar... Amma onlarda qabiliyyət olur, danışı qabiliyyət olur. Dərəduzlar, bəli, belə deyim, ən savadlı vəkildən də savadlı çıxış edirlər, ən savadlı belə deyim, müstəntiqdən də özlərin bazarıqlı göstərirlər, özlərin kifayət qədər əlaqəli göstərirlər və həmişə dələduzlar bəyan eləyəndə, hansısa bir sözü deyəndə, nəyəsə fikir ifadə eləyəndə, belə deyim, onu əsaslandıra da bilirlər. Məsələn, mənim filan adama çıxışım var, filan vəsvəli şəxsa çıxışım var, həmin vəsvəli şəxsə... Hansı bir məmur adı çəkməyənin özünə itibar qədər. Adı çəkirlər və adətən də həmin məmura yaxın, şəxslərə zərər çəkən yanda zəng eləyirlər, onunla danışırlar. Yəni, tam belə deyim ki, görüntü yaradır. Görüntü fon yarada bilirlər, çox güclü fon yarada bilirlər. Bunları ilk baxışdan, zahirə baxımdan, yaxud ilk dəfədən tanımaq, mən əminliklə deyə bilərəm ki, qeyri-mümkündür. Abbas bəy, mən sizə soruşmaq istəyirəm. Ümumiyyətlə, siz istintaq orqanlarında uzun müddət təcrübəli bir yoldaşsınız. Mənə elə gəlir ki, mən sizinlə də şəxs söhbətlərimizə qeyd eləmişəm ki, Abbas bəy, siz inşallah sağ Allah ömür versin. Pensiya çıxanda, təqaüdə çıxanda siz yəqin böyük bir əsər kitab yaza bilərsiniz bu dələduzluqla bağlı. Ümumiyyətlə, icraatınızda olan zaman ərzəni araşdırırsınız. Tərəfləri cinayət başlayırsınız, tərəfləri üzləşdirirsiniz. Kimin düz və kimin səhv danışdığını siz bir daxili inamınız var da. Ümumiyyətlə, dələduzluğun ilk öncə baxışından, davranışından, hərəkətindən, söhbətindən tuta bilirsinizmi? Bu adam həqiqətən dələduz demək olar. Bilirsiniz, Əkbər müəllim, vəziyyət nətərdir. Dələduzlar bütün kateqoriyalardan olur. Yəni, onların sosial vəziyyəti, o qadın da ola bilər, uşaq da, böyük də, müəllim də, həkim də, savadlı da, savadsız da. Profesor da ola bilər. Mən profesor tanım, ya hal-hazır dələduzluğa görə həbsdədir. Yəni, bayaqları indi hörmətli psixoloq qeyd elədi, uşaqlıqdan o travma ilə əlaqədar, psixoloji vəziyyətlə əlaqədar, o da var. Lakin ümumən, cəmiyyət insanları həmin o işə vadar edir. Bilavasitə biz düşünməliyik ki, dələduzluq edən şəxs heç də anadan gəlmə dələduz olmur və cəmiyyətin müəyyən sferasında bu dələduzluq cinayətini etməyə başlayır. Bu da müəyyən səbəblərlə ortaya çıxır. Birinci səbəb ondan ibarətdir ki, bayaqlar qeyd elədiyim kimi, xüsusi mülkiyyəti olan münasibət artıq bunu vadar edir. Ya dolanışıq üzündən, ya müəyyən özünü başqalarına nisbətən daha yüksək tutmaq üçün varlanmaq məqsədi ilə o bu işi görür. Çünki qanunvericilik, yəni 178-ci maddədə cinayət məcəlləsində konkret şəkildə göstərir ki, etibardan sui-istifadə etmə və aldatma yolu ilə başqasının əmlakını və əmlakı olan hüquqlarını əldə etmək. Bəxilə siz cənab prokurordan soruşdunuz.
bilavasitə tələduzluq cinayəti Azərbaycan Respublikası Cinayət Prosesual Məcəlləsinin 215-ci maddəsinə görə daxili işlər orqanlarının səlahiyyətinə aid olan, yəni onların istintaqının daxili işlər orqanlarının əməkdaşları aparır. Mən sizə deyərəm ki, bu dəqiqənin özündə daxili işlər orqanlarında yüzlərlə dələduzluqla əlaqədar materiallar və cinayət işləri var. Çox gözəl bir işdir ki, cənab nazir də, daxili işlər orqanlarının rəhbərliyi də biz istintaqçılardan bilavasitə tapşırıq verilmişdir ki, biz nəyin bahasına olursa olsun cinayət işlərinə əlaqədar istintaqa apararkən zərər çəkmişlərin hüquqlarını müdafiə edərək maddi ziyanın ödənilməsi məsələsi ümumdə məsələ olduğuna görə bu məsələ gündəlikdədir və bu məsələ həll edilsin. Beləcə də obyektiv aparılsın. Mən sizə bir şey deyim. O, bəyəxlər, siz birinci dəfə danışanda qeyd elədiniz ki, bəzi hallarda materiallar səhti araşdırılır və həmin materiallarla əlaqədar mülkü xarakter daşıdığı məsələsi ortaya çıxarılır və bununla da əlaqədar cinayət işinin başlanmasının rədd edilməsi qərarı verilir. Bu da istər-istəməz vətəndaşların haqlı narazılıqlarına səbəb olur. Və mən deyərdim ki, dələduzluq cinayətinin artmasının ən böyük səbəblərindən birisi bundan ibarətdir ki, təhqiqatçı və yaxud da istintaqçı hər hansı bir material araşdırarkən müəyyən edir ki, orada hər hansı bir formada mülkü, hüquqa aid nəsə də bir şey var. Amma mən sizə deyərim ki... Əlbəttə ki, Cinayət Məcəlləsinin 178-ci maddəsinin dispozisiyasında əmlak durur. Bəli. Əmlak durur. İstəyirsiniz sağdan bax, istəyirsiniz soldan bax. Kim olursa nə olur? Yekunda nə olur? Əmlaka hüquq, etibarın sui-istifadə, pulu əldə eləmək. Mən deyərdim ki, bayaqları cənab prokuror qeyd elədi, 2015-ci il 11-i iyun Ali Məhkəmənin plenumun qərarıdır, məhkəmə təcrübələrinə dair 7 nömrəli qərar. Biz o qərarla işləyirik. Demək olar ki, məhkəmələrdə, istintaq orqanlarda bu qərarı əldə rəhbər tutaraq, onun müddalarını əldə rəhbər tutur. Lakin, istəyir qanunvericilikdə, istəyirsə də Ali Məhkəmənin qərarında niyyət məsələsi ortaya qoyulur. Alasın, mən Asmənə soruşmaq istəyirəm. Ümumiyyətlə, dələduzluq cinayətlərində, belə deyək ki, insanların ərzələri çox vaxtı görsünüz məhkəmə qaydasında, məhkəmə müraciətində tövsiyə olunur. Abbas mənimdə vurğuladı ki, bəzi vaxtı ilkin toplanmış materiallardan məlum olur ki, vətəndaşların ərzələri mülkə yaxın olduğu üçün bəzi istintaqçı və tədqiqatçılar hesab edir ki, mülki iddiadır, məhkəməyə müraciət edir. Məhkəməyə müraciət edir, apellyasiya məhkəməsi, ali məhkəməsi vaxt aparır. Belə olan təcrübədə siz necə yanaşırsınız ümumiyyətlə? Yəni, bu hüquq mühafizə orqanında araşdırılmalıdır, yoxsa elə məhkəməyə başvurulmalıdır? Yox, əlbəttə ki, hüquq mühafizə orqanları araşdırılmalıdır, çünki bu işin köşünə gedib çatılmalıdır. Yəni, bu işin köşünə... Yəni, araşdırılmalıdır, məsələn. Araşdırılmalıdır, çünki hər hansı bir vətəndaş əgər zərər görübsə, onun dinlənməlidir vətəndaş. Vətəndaşın birinci dinlənib şikayətinə əlaqəri hansı nizdələri, hansı sferədə olubdur, necə baş veribdir. Necə olubdur məsələ? Bəyək biz sizin sözünüzə qayıdıram, Əşbəl müəllim, bu dələduzların geyimləri də fərqli olur. Aydındır, aydındır. Yəni, onlar elə bir formada olurlar ki, onlar qarşısındakını, necə deyirlər, ofsunurlar bir növü. Yəni, qarşısındakını elə bir enerji verirlər ki, qarşıdakı həqiqətən ona inanır. Aydındır. Ona da söz sələyir. Mən Aynur xanım, sizdən soruşmaq istəyirəm. Ümumiyyətlə, mən yekunda niyə sizin sağ və sol ətrafınızda olan ekspertlərimiz, dəyərli ekspertlərimizi danışdırdığınız sözü mən bu sualı ünvanlamaq istəyirəm. Bugün həqiqətən cəmiyyətimizdə bu hal var. Bunu qarşılanmaq mümkün deyil. Bəşər övladı var. Bu cinayət məcəlləmiz var. Bəşər övladı yarandığı gündən zaman-zaman dövlət, dövlət olmamışdır insanlar tayfa şəkildə yaşadığı dövrdən dələduzluq var, etibardan sui-istifadə etmək var. Bugün şükürlər olsun Allaha ki, cinayət məcəlləsində 178-ci maddə ilə bağlı qanunun tələbi var və bu tələbi törədən vətəndaşlarımız zaman-zaman törətdiyi əmələ görə layiqli cavablarını alıblar. Mən sizdən bir psixolog kimi soruşmaq istəyirəm. Cəmiyyətdə insanlarımız bu dələduzların əməlinin qurbanı olmaması üçün onlar xüsusi bilən markin savadlı çox insanlardır. Dili ilə, hərəkəti ilə, görüntü ilə insanları alada bilir. Yəni, o allamanın təsiri altına düşməmək üçün vətəndaşlarımız necə bilməlidir? Yəni, psixologiya belə bir yanaşma varmı? Bəli, ümumiyyətlə, çox doğru qeyd elədiniz ki, dələduzlar və yaxud bu kimi profesional yalan danışmaq deyəcək. Yəni, profesional bu kimi işlərlə məşğul olan insanlar qarşıdakı insanın şuuru altı təsir göstərə bilirlər. Və bayaq yenə də qeyd etdiniz ki, onların artıq özlərinin bir əsasları da olur. Yəni, dedikləri hər hansı bir sözə, özlərinin dedikləri yalana inandırmaq üçün kənardakı şəxsi, qarşıdakı şəxsi faktları olur və yaxud kimlərləsə tanış edir, kimlərləsə sitat gətirirlər, misal gətirirlər.
Bu kimi hallarla çox üzləşir insanlar. Əslində, bir psixolog olaraq, məsələn, mən qarşımdakı insanın yalan danışdığını biz aşkarlaya bilirik. Onun baxışından, əl hərəkətindən, gözünü çevirməsindən belə yalan danışan insanı qarşı tərəfdən aşkarlamaq olur. Amma bunu hər vətəndaş da aşkarlaya bilmir. Bunun üçün nə etmək lazımdır? Biraz daha tədbirli olmaq lazımdır. Danışan insanın, indi burada bəzi mən nüansları qeyd eləyə bilərəm ki, adətən yalan danışan insanlar və ya dəyaldızlıq elə insanlar çox sıx and içmə və yaxud danışdığı zaman bir hansı bir həyəcan. Çünki psixologiyada belə bir şey var. İnsan yalan danışdığı zaman, qarşıdakı insan mütləq şəkildə ya bədəninin, üzünün, saçının müəyyən bir yerə toxunaraq özündən asılı olmaq və ya öskürək şəklində və yaxud da hər hansı bir həyəcan onun səsində, hərəkətlərinin titrəyişində bilinir. Bu da nə ilə bağlıdır? Bədən, insan beyni danışılan yalanı bir refleks verir. Və bunun qarşısının nəticəsidir ki, bəzən danışan zaman insan müəyyən bir hərəkətlər edir. Amma bunu hər insan da sezə bilmir. Çox diqqətli olmaq lazımdır və onların hərəkətinə ümumiyyətlə insanlarla bir iş görülən zaman çox araşdırmaq lazımdır. Düzgün referanslardan istifadə eləmək lazımdır. Birazcık daha... Amma bir şey də qeyd edir ki, yalancının yaddaşı olmur. Yəni, psixologiyada belə bir yanaşma var. Yalancı adamın yaddaşı olmur. Yəni, bu gün yalan danışdı, sabahsı günün durduğu və durmadığı yerdə bəlli. Yəni, psixologiyada belə bir yanaşma da var ki, biz, yəni siz deyək ki, təcrübəni yollaşsınız. Yəni, digər ekspertlərimiz də bu yəni, suala əlavə eləyə bilərlər. Görürsən, bahalı maşınlarla gəzir, bahalı telefonla gəzir, sahadı ilə və geyimi ilə insanların diqqətini cəlb edir. Az məbləğdə götürülən pulu zaten buna ehtiyacı yoxdur deyərək görüntü yaradır. Yəni, belə bir insanlar da var. O insanlardan, belə deyək ki, geyiminə baxırsan, deyirsən ki, mən ziyalı qəbul edim. Bahalı telefona baxırsan, bahalı maşınlarına baxırsınız. Buyurun. Çox gözəl qeyd etdiniz. O zaman belə deyək, qayıdıraq müəllimin qeyd etdiyi o ehtiyacdan insanların, ola bilər müəyyən insanlar ehtiyacdan hər hansı bir dəyaldızlıq edə bilərlər, amma inanın bu daha çox ehtiyacdan yox, özünün olmayan bir şeyi, özünün olmayan pulu, vəsait və ya hər nəysə bir şeyi mənimsəmək yenə də qayıdırıq kiçik yaş dövrünə. Yəni, bugün bir uşaq qonşudan hər hansı bir qələmi belə evə gətiribsə, mütləq şəkildə bunun, o qonşunun ona ehtiyacı yoxdursa belə, valideynin borcudur ki, bunu uşağa düzgün şəkildə, yəni sənin olmayan bir əşyanı mənimsəmənin nə qədər böyük xəta olduğunu uşağına, övladına çatdırması və bunun sabah ki, bugün qələm olan bir şey, sabahların daha böyük bir vəsaitə çevrilməsi qarşısını almaq. Qanun və icra. Vətəndaşlar işə düzəltmə adı ilə pul alır. Gedir notariat kontoruna, bunu borc müqavisə ilə rəsmiləşdirilir. Vətəndaş ərizə yazır ki, bu mənim filan işimi görmək üçün, mənim filan vəzifəyə düzəltmək üçün məndən pul almışdı. Amma sadəcə olaraq mənə inandırdı, aparatında tarifsa, belə deyək də, bu məndən borc müqaviləsi bağladı, bütün münasibətlər mülki hüquqa çevirdi. Belə olan halda vətəndaş şikayət edir ki, mənim şikayətim bu istiqamətdədir, amma bu ortaya rəsmi sənəd qoyur ki, mən aramda borc almışam. Bax, bunların qohumluq əlaqəsi yox, münasibət yox. Yəqin bu ciddi araşdırmanın tərkib hissəsi ola bilər də, o halda siz necə yanaşırsınız? Bəli, qeyd etdiyiniz hallar var, hazırda da, praktikada da, istintaqda da var. Bu cür dələduzlar çox vaxt bu pul öhdə... Yəni, Cinayət Məcəlləsinin 178-ci maddə deyir ki, niyyət məsələsi olmadı, bəli, niyyət. Niyyət orada digər şəxsin əmlakın əmlakı olan hüquqları ələ keçirmə olmasına baxmayaraq, o borcun qabiliyyəsi şəklində, notariya qaydada rəsmiləşdirir, gələcəkdə cinayət məsuliyyətindən yayılmaq üçün, amma bu təbii ki, araşdırılır, qiymət verilir, o bu niyyəti dələduzluqsa o cəhət məsuliyyətini cəlb edilir. Mən anam mənim sizin soruşmaq istəyirəm. Mülki məcəllədə mücərrəd borcun etirafı deyilən bir maddə var. 882-ci maddə. Eyni zamanda real borcu, yəni bugünkü real borcu tənzimləyən hüquq münasibətləri 739-740-cı maddələrdir. Mən sizdən soruşmaq istəyirəm. Bax, bu dələduzlar ən çox zaten pulu götürüb vermir və gedir notariat kontorlarına, kontorda deyir ki, pulu göstər, mən görürüm ki, siz pulu, yəni video kamera ilə, görüntü ilə bu pulu şəxsə verdiniz. Bunların arasında müqavilə bağlanır, mücərrəd borcun etirafı müqaviləsi, 882-ci maddə ilə. Belə olan halda vətəndaşlarımız sonra məhkəmələrə başvurur, deyir ki, həmən müqavilə etibarsız hesab edilmədi, o pul mənə verilməyib. Təcrübədə belə şeylər olmur sizə? Borcun etirafı ilə bağlı, bəli, yəni mülki qaydada təcrübəmizdə kifayət qədər belə işlər olub. Amma işlər, niyə tamamilə fərqli olur vətəndaşlar arasında? Bəli, yəni bu, amma belə deyim də, bu işlərdə əsas məsələ, məsələn, mən həmişə hüquqşünasla çalışmışam ki, o borcun etirafı müqaviləsi imzalayan qarşı tərəfi, deyək ki, pul alan tərəfin niyyətini mümkün qədər sübut eləyim.
Bununla bağlı da prokurorluğa, polis orqanlarına müraciət edirik. Ən azından hüquq mühafizə orqanları onu araşdırsın. Bunun belə deyim də, o borcun etirafı müqaviləsini bağlamağa nə səbəb oldu, nəyə görə gəlib həmin müqaviləni bağladı, müvafiq o sazişin razılaşmanın bağlanmasına səbəb onun niyyəti nə oldu? O məsələn daha çox biz vurğuluyuruq ki, o nüans araşdırılsın. Məsələn həmin nüans araşdırılarsa, əslində məsələlərin mahiyyətinə gəlib çıxmaq olar düşünürəm ki. Yəni müvafiq araşdırma aparılanda bilinə bilər ki, burada borcun ətrafı müqaviləsi hansısa belə deyim də, dələduzun müəyyən bir qanunsuz əməlini pərdələmək üçün bağladığı bir saziş olub. Yəni sən məndən şikayət eləmə, yəqədə notariusa mən etiraf edirəm ki, hesab borcum var, bunu müəyyən müddətdən sonra qaytaracağam və s. Yəni belə deyək ki, zərər çəkən şəxsən müəyyən möhlətin alınması məqsədi ilə təcrübədə çox vaxt belə sazişlər, borcun ətrafı sazişləri bağlanılır ki, dələduzu məhkəməyə verməsinlər, və zərər çəkən vətəndaşda bir xatir cəmili arxayınlıq yaransın ki, onun pulu gec də olsa müqavilə əsasında qayıdacaq. Aydındır. Abbas bəy, mən sizin soruşmaq istəyirəm. Təsəvvür edin, vətəndaş sizə şikayət edir, sizin icraatınıza iş daxil olur və araşdırma aparırsınız. Vətəndaş ərizəsinin şikayətində qeyd edir ki, məsələn, filan o filan kəs mənə torpaq göstərmişdi, mən o torpağı aldım və sonra da məlum oldu ki, həmən bu torpaq mənə o şəxsə məxsus deyil, etibarnamə ilə verib, həmən torpaq şəxsi hal-hazırda, məsələn, filan kəsin mülkiyyətindədir. Belə olan halda arada müəyyən məbləğdə pul olur, o həmən vətəndaşın etibarına sui-istifadə edir, ərazi üzrə notariat kontoruna gedir və borc müqaviləsi bağlayır. Vətəndaş şikayət edir, siz o işi müstəndiq olaraq araşdırırsınız. Vətəndaş şikayət edir ki, torpaq məsələsi mən anladım, amma vətəndaş təqsirləndirilən şəxs hesab eləyək, yəni kimlə ittiham olunacaq, o vətəndaş sizə müraciət edir ki, Abbas müəllim, valla mən ondan borc almışdım, mən möhlət götürmüşəm, imkanım yoxdur, qaytara bilmirəm. Belə olan halda sizin icrasınızda belə işlər olubmu? Belə işlər mənim icraatımda demək olar ki, çox olubdur. Nəinki mənim, eləcə də başqa istintaksıların. Mən ümumiyyətlə bir faktı demək istəyirəm, konkret olan bir hadisəni. Adiyeva, demək, Telli İli adlı, İli qızı adlı bir şəxsin, demək, barəsində material mənim icraatımda olmuşdur. Mən Nizami rayon polis idarəsinin istintak şöbəsində işlədiyim müddətdə. Adiyeva Telli İli qızı 5 nəfər şəxsi aldatmışdı ki, onları güya müəyyən hissələrini işə düzəldəcək, müəyyən adamlar üçün isə İran İslam Respublikasında qızıl kəsən dəzgahlar gətiriləcək, o qızıl kəsən dəzgahların hesabına qızıl kəsəcəklər və külü miqdada pul əldə edəcəklər. Və o material mənə daxil olduqdan sonra mən bunu nizahatına aldım, yəni ilkin araşdırma formasında. Məlum oldu ki, bu həmin qadınlara şər atmaqla onların güya buna borç verməsini və yaxud da faizlə borç pul verməsini mənə bildirdi. Mən həmin işinə əlaqədər ciddi araşdırma apardım və məlum oldu ki, Adiyeva Telli qızı Özbəkistan Respublikasında yaşamış, orada da dələduzluqla əlaqədər məşğul olmuş bir şəxsdir və o 5 xarici dili bilir, özünün də geyim keçimi o qədər yüksək səviyyədədir ki və kənardan baxan şəxslər onun heç bir vaxtı dələduz olduğunu inana bilməzlər. Hətta mən materialı toplayıb başşəhər prokuroruna aparıb məruzə eləyəndə, başşəhər prokurorluğunda ifadənin yerində yoxlanmasına baxdıqda dedilər ki, bu vəkili göstərdilər, dedilər, bu vəkil deyəsən dələduzdur, bu qadına heç dələduz oxşamır. Çünki onun geyim keçimi elə bir formada idi. Və Adiyeva Telli İli qızı hətta mənim özümü aldatmağa çalışdı ki, güya o xarici ölkələrdə, banklarda milyonlarla pulları var və o pulları bura gətirə bilmir, güya mən ona köməkli eləməliyim. Lakin mən istintaqın obyektiv apararaq onun dələduz olmasını tam şəkildə sübut etdim. Onu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-2 maddəsi ilə məsuliyyətə cəlb etdim və 5 nəfər şəxsin, hansı ki o şəxslər zərər çəkən idi, onların hamısına dəymiş ziyan tam şəkildə ödənildi və Azərbaycan Respublikası Ağır Cinayətlər İdarə Məhkəmədə o işə baxılaraq ona 9 il müddətinə azadlıqdan məhrum edilmə cəzası verildi. Bəxlər sizin dediyiniz o məsələ ilə əlaqədar bir dənə demək istəyirəm ki, torpaqla əlaqədar, yoldaş bəxlə dedi, obyektlər ən çox, yəni bizim ərazimizdə, Sabunçu rayonu ərazisində ən çox dələduzluq cinayətləri torpaqlarla əlaqədardır. Yəni orada torpaqlar bir sıra mülkiyyət formasındadır. Ən çox orada neftə aid torpaq sahələridir ki, vətəndaşlar torpaq sahələrini götürürlər, bir-birlərindən satırlar və ortada da heç bir mülkiyyət forması yoxdur. Yəni daşınmaz əmlakın reisir xidmətindən və yaxud da bələdiyənin qərarından və yaxud da icra hakimiyyətinin sərəncamına heç bir şey yoxdur. Elə vətəndaşlar bir-birinə göy kişidirlər, inandırmaq yolunda. Məsələn, qardaşım, bizim verişimiz ondan ibarətdir ki, həqiqətən də vətəndaşlarımızı maarifləndirək ki, hər hansı bir mülki hüquq münasibətinə girdikdə,
ətrafınıza, çevrənizə, vəkillərə, hüquqşünaslara müraciət edin. Ən azından siz əlinizdə olan sənədlər baxımından. Bizim verilişimizin məqsədi, məramı ondan ibarətdir ki, biz vətəndaşlarımızı maarifləndirək və vətəndaşlarımız gələcəkdə bu dələduzluqların əməlinin təsiri altına düşməsin. Asad müəllim, necə hesab edirsiniz? Ümumiyyətlə, dələduz maddəsi bünləri cəmiyyətdə həqiqətən də vətəndaşlarımız arasında xaos olmasın deyən ciddi sanksiya var. Uzun müddət, 12 ilə müddətə qədər azadlıqdan məhrum etmə cəzasına, yəni külli müddətə vurulan ziyanla bağlı məcəlləmiz 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası təyin edir. Ümumiyyətlə, vətəndaşlarımız gələcəkdə bu halın, bu vəziyyətə düşməmək üçün neyinə məlidirlər? Əşbəm əlim, vətəndaşların bu vəziyyətə düşməmək üçün hüquq istanslara müraciət olunmalıdır. Yəni, onların hüquqlarının tapdalanmaması, hüquq istanslarda məsləhət alınmalıdır və qarşıdan gələn problemlərin hamısı önlənməlidir. Cənab prokuror, ümumiyyətlə, dələduzluq maddəsi ilə bu günləri həqiqətən də məhkəmələrə girəndə, mən digər qardaş kanallarda da bunu söyləmişim, ekspert kimi dəvət olunanda, bugün girirsiniz, bütün məhkəmələrdə yazılır 178, 234, 263, bir də boşanmalar. Zaten mən bir vətəndaş kimi, bir hüquqşünas kimi mən acıyıram və hesab edirəm ki, bu olmasa daha yaxşı olar. Ümumiyyətlə, prokurorluq orqanları bu sahədə, belə deyək ki, islahat demək olmaz, tədbirlər demək olmaz. Ümumiyyətlə, çəkindici metod kimi, yəni hüquq nəzəriyyəsində belə bir anlayış var. Yəni, dələduzluğun qarşısını almaq üçün ümumiyyətlə biz nə etməliyik? Dələduzluğun qarşısını alması ilk öncə dələduzluğa qarşı mübarizə aparmaqdan əvvəl buna şərait yaradan zərərçəkmiş şəxsləri maarifləndirməsi daha yaxşı olardı. Zərərçəkmiş şəxslər əgər vaxtında bu pul maddi nemətlə bağlı öhdəliklər qarşılıqlı münasibətə girməmişdən əvvəl hüquqşünaslarımızla məsləhətləşdirərə, hüquq məsləhətxanasına müraciət etsələr, bundan başqa aidiyyəti üzrə hüquq mühafizə orqanlarına şifahi formada müraciət etsələr, onlara bu barədə geniş izah veriləcək və vaxtında bunun qarşısı alınacaqdır. Lakin buna baxmayaraq vətəndaşlar bu kimi tədbirləri həyata keçirməkdənsə digər qanunsuz yollara atırlar və bu nəticəsində zərər görürlər, maddi ziyan vurulur. Siz bir ara qeyd etdiniz ki, plenum qərarında həqiqətən də tərəf, yəni belə deyək ki, dələduzun əməlinin qurbana çevrilmiş bir şəxs zaten pul verdiyi halda rüşvət vermiş kimi ali məhkəmənin plenum qərarına qərar verir. Belə halın olması bu hüquq münasibətində bir hüquqşünas kimi sizdən soruşuram. Dələduzlara belə qucaq açmır mı, əl açmır mı ki, separat yollarla vətəndaşların özünü də qorxusun ki, siz mənə rüşvət təklif etmişsiniz, siz də cəzalandırırsınız. Əgər siz məndən şikayət etdiyiniz təqdirdə, mənə il arasında deyək, bir çubuq mənə dəymiş olsa, bir çubuq sənə deyəcək. Bu halından yəni, insanlar psixolojinin geri çəkilməsinə əsas verə bilməz. Bu cəhət məcələsinin 312-ci maddəsində, yəni rüşvət vermə maddəsində qeyd hissəsi var. Yəni ona vəzifəli şəxslərdən gedir söhbət, yalnız və yalnız. Bu vəzifəli şəxs deyil zaten. Maklerdə, yer arasında makler deyilir, bir də tərəf. Məsələn, hesab edir, torpaqla bağlı məsələlərdir. Burada hansı vəzifəli şəxslə söhbət gedə bilər? Yəni, plenumun qərarı orada mən Əkbəri qorxuzmurmu ki, mən bünyəni sizdən şikayət eləsəm, mən artıq zaten mən də cinayət məsuliyyəti yaradıram, ona görə mən çəkiləm geri. Mənim pulum batdı. Necə baxırsınız? Qeyd hissəsində qeyd edilmişdir ki, vaxtında bu barədə könüllü məlumat verən şəxs cinayət məsuliyyətindən azad edilir. Yəni zərər çəkən şəxsə gedir. Bəli, zərər çəkən şəxsə. Lakin digər hallarda isə digər vaxtında məlumat verilmədikdə, digər cinayət istintaqı zamanı bu cür hallar ortaya çıxdıqda həmin şəxs zərər çəkmiş şəxs kimi tanınması istisna olunur və o rüşvət verməyə cəhd kimi onu əmələ qiymətləndirir və cinayət məsuliyyətinə cəlb edilir. Anar müəllim, ümumiyyətlə siz plenum qərarına yaxın məlumatlısınız. Plenum qərarında mənim söylədiyim fikri siz bilirsiniz mən nə demək istəyirəm. Belə olan hallar dələduzluq cəmiyyətdə belə deyək ki, biraz dələduzlara qolu açmırmı ki, imkan yaratmır ki, imtiyaz yaratmır ki, yəni bu gələcəkdə bu halı törətməsi insanların qorxusun və insanlar, qadınlar və digər ailə üzvləri şikayətdən geri çəkinsinlər. Sizin dediyiniz bu müddə ilə mən qismən cüzi hissədə razılaşa bilərəm. Amma ümumən bir yoxşunaz kimi razılaşmıram. Nəyə görə? Çünki dələduzluq cinayətinin belə deyim də, baş verməsinə səbəb olan əsas hal qarşı tərəfin, zərər çəkən şəxsin savadsızlığı, yüksək tamahı, qanunları bilməməkdir. Yəni, konstitusiyamızda da qeyd olunub ki, yəni, qanunları bilməmək məsuliyyətdən azad eləmir. Əgər hansısa şəxs qanunu bilmirsə, belə deyək, hansısa ali təhsil müəssisəsində düzəlmək üçün, hansısa müəyyən bir dövlət orqanına düzəlmək üçün bir dələduza rüşvət pul verirsə ki, mən həmin orqana düzəl. Bu halda, belə deyim də, dələduzun əməlindən zərər çəkən şəxsin, yəni bu əməldən zərər çəkən savadsız şəxsin müəyyən qədər məsuliyyət daşımaması
Niyə görə istisna olunmalıdır? Yəni, yenə də bu yaxşı məsələyə qayıdırıq ki, hər bir halda bütün vətəndaşlar öz hüquqlarını bilməlidirlər, qanunvericiliyi bilməlidirlər və hüquqi baxımdan savadlı olmalıdırlar. Düşünürəm ki, yox, o halın qanunvericiliyidən yığışdırılması, ən azından belə deyim də, vətəndaşların, belə deyək ki, o müəyyən neqativ hallarla bağlı vətəndaşların hərəkətlərinin daha da çox artmasına gətirib çıxara bilər. Aydındır. Aynur xanım, mən sizə soruşmaq istəyirəm. Bugün cəmiyyətimizdə həqiqətən də bəzi xanımlarımız var ki, öz həyat yoldaşlarından gizli formada müəyyən işlər görür. Bu, reallıqdır. Onu biz dəfələrlə digər hüquqşünaslarımı təsdiq edə bilər ki, cəmiyyətimizdə belə hallar olub. Məsələn, bəzi insanlar var ki, xanımı deyək ki, faizə pul verir, qızı zinət əşyalar alıverir, eyni zamanda belə deyək ki, əmlak alıqsası ilə məşğul olur. Həmən xanımlar bəzi hallarda bu dələduzların qurbana çevirir. Bunlar çox vaxtı öz həyat yoldaşlarını ətrafına və çevrələrini gizlədir və özünə, belə deyək ki, özünə rəva bilmir ki, ailəsi üzrə təşkilatlara müraciət etsin, çünki bunu adı keçirəcək orada. Çünki ailəsi biləcək, evinə bildirişlər gələcək, bu və digər formada insanlarda bir balaca ümitsizlik və travma yaranır. Bax, belə təsir altı üçün xanımların ümumiyyətli psixi durumundan, istər bəy olsun, istər xanım olsun, siz necə fikirsiniz, onlar insanlar necə çıxa bilər həmən vəziyyətdən? Ümumiyyətlə, dələduzluq bayaq prokurorumuz qeyd etdi ki, daha çox kişilərdə, yəni çünki kişilər daha çox ev şəraitində, evin içində xanımlarına çox da hesabat vermirlər, amma xanımlar məcburdurlar ki, gördüyü işlə bağlı, bizim mentalitimizdən də irəli gələrək, gördüyü işlə bağlı xanımlar hər hansı bir vəzifəni icra edirlərsə də, evdə bunun hesabatı olmalıdır. Ən azından nə işlə məşğul olduq. Amma bəzi xanımlar da var ki, çox təəssüf ki, onlar bilirlər ki, bu hesabatı verdikləri zaman bu hesabatın hesabı da doğrudan çox ağır olacaq və çətin olacaq. Onların bu gördükləri icraat çox yanlış və bir mövqeydir. Onun üçün də bunu evdəki həyat yoldaşlarından belə, hətta öz yaxınlarından belə gizlədirlər və qeyd etdiyiniz kimi faizə pul vermək olsun və yaxud da bu kimi başqa yanlış işlərlə məşğul olan insanların arasında hər hansı bir vasitəçilik yaratmaq olsun. Nə deyə bilərik? Bu xanımlardan yenə də mariflənmənin üzərində biz durmalıyıq. Nəyini yə bilər? Bugün biz cəmiyyətimizdə bunların qarşısını almaq üçün hər kəs öz sahəsində, necə ki, hüquq mühafizə orqanlarının əməkdaşları öz hüquqi cəhətdən icraatlarını yenə yetirirlər. Biz də üzərimizə düşən maksimum şəkildə insanları, xanımları marifləndirməkdir. Bununla bağlı toplantılar, bununla bağlı seminarlar, bununla bağlı təşkil eləməliyik və burada qeyd etmək istədiyim önəmli bir nüans da var ki, seçilən televiziya proqramları, məsələn, bugün sizin verilişinizin çox gözəl bir mövzusu var. Bu kimi televiziya proqramlarının, bu kimi verilişlərin sayı artıq olmalıdır. Çünki cəmiyyətimizdə artıq son illərdə mən düzdür çox fazla televizora baxmaq imkanımız olmur biz işimizdən dolayı, amma hər hansı bir evə daxil olanda, bir qohumun evinə getdiyimiz zaman və yaxud ən yaxınlarımızda belə görürük, çox aşırı dərəcədə artıq teleserialları izləyirlər ki, hansı ki, orada da qeyri-qanuni, qeyri-yaxşı olmayan həyat tərzləri sərgilənir və onları da uşaqlar izləyir, böyüklər izləyir. Bu kimi şeyləri biz daha çox marifləndirici proqramlar, marifləndirici işlər olsa, daha çox cəmiyyətimiz mariflənir. Qanun və icra. Uzun müddət siz hüquq mühafizə orqanında işləyirsiniz. Belə deyək ki, bugün Azərbaycanda tikinti sektorunda böyük inkişaf və nailiyyətlər var. MTK-lar və MMC-lər fəaliyyət göstərir, vətəndaşlarla müqavilə əsasında onların zövqünə uyğun olaraq çox mərtəbə binalar tikirir. Biz bunu alqışlayırıq. Amma sadəcə olaraq, bu hallarda biz hətta dələduzluqla nəticələrin MTK rəhbərlərinin ciddi cəzə, yəni uzun müddətdə həbs cəzasını kəsildiyini görmüşük, yəni hökum olduqlarını görmüşük. Mən sizin soruşmazım, sizin icraatınızda sənətlərin saxtalaşdırılması ilə bağlı şikayətlər olmur, MMC və MTK-larla bağlı? Belə şikayətlər olmur icraatınızda? Hal-hazırda belə faktlarla əlaqədar cinayət işi icraatımda yoxdur. Lakin vaxtilə olmuşdu mənzil, istismar, eləcə də MTK-larla tikinti müəssisələrinə əlaqədar. Onlar
vətəndaşları aldadaraq bir mənzili bir neçə şəxsə satmış və onlara da eyni formada sənədlər vermişdir. Sonradan biz onları müəyyənləşdirdik və həmin o MTK-ların rəhbərləri barəsində cinayət işi qaldırıldı. Onların əməlində həm də cinayətlərin məzmusu qaydasında 320-ci maddə, yəni 320.1 maddə saxtalaşdırma məsələsi də ortaya çıxdığına görə onlar həm də 178.3.2 maddəsi ilə birlikdə, həm də 320.1 maddəsi ilə məsuliyyətə cəlb olundular. Yəni dələduzluq varsa, sənəd varsa, saxtalaşdırsa, yəni 320-ci maddə bunlar el arasında deyil, əmoğludurlar. Orada əsas məsələ nədən ibarətdir? Yəni şəxsi niyyəti məqsədi başqasının əmlakını ələ keçirməyə yönəlir və bunu həyata keçirməkdən ötürü bir vasitə kimi sənədi saxtalaşdırır. Onda 320.1 maddəsi onda. Əgər bu şəxs özü o sənədi saxtalaşdırıbsa da, onda 320.2 maddəsi də ona tədbiq olunur. Ümumiyyətlə, bu praktikada geniş yayılmış bir formadır. Asım, ümumiyyətlə sizin ətrafını çevirənizdə MMC-lədən, MTK-dan ev alan qohumlar var mı? Var da şübhə müəllim, bizim təcrübədə də var ki, məsələn, MTK-lar bir evi bir neçə nəfərə satıb. Yəni biz bunu alqışlamırıq, sadəcə olaraq biz vətəndaşlardan etibarən soyuq istifadə edərək. Bəli, vətəndaşlara da müraciət edərdi ki, hüquq mühafizə orqanlarına və hüquq sahiblərinə müraciət eləsinlər, onların hüquqlarını heç vaxt tapdalanmasın. Aydın. Cənab prokuror, ümumiyyətlə son zamanda Sumqayıt şəhər ərazisində çox mərtəbəli binaların tikilməsini biz şahidik. Şükürlər olsun Allaha ki, bu bizim dövlətimizdir və bizim cəmiyyətimizdir. Cəmiyyətimizdə o tikilən binada bizim övladlarımız, bizim vətəndaşlarımız yaşayacaq. Biz bunu alqışlayırıq. Amma əfsus olsun ki, bəzi hallarda mənzil tikinti kooperativlərinin və eyni zamanda MMC-lərin tikdiyi binalarda vətəndaşlarımız bu və digər formada aldadılır. Yəni Sumqayıt şəhər prokurorluğuna ümumiyyətlə bu tipli ərizələr daxil olurmu? Bəli, bu cür müraciətlər. MTK-larla bağlı. Bəli, MTK-larla bağlı bu cür müraciətlər daxil olur. Hörmətli ekspertlərin qeyd etdiyi kimi, qeyd olunan mənzillər, hazır tikilməkdə olan və gələcəkdə tikilməkdə olan mənzillər bir neçə şəxsə satılır və bu da təbii ki, dərdüzluq kimi qiymətləndirilir və həmçində MTK rəhbərliyin vəsfə cinayətləri olduğu halda cinayətlərin məcbusu qaydada. Cinayətlər başlanır, ittihamlar elan olur və adət üzrə məhkəmələrə göndərilir. Anlar mənim, mən sualımı yenə sizə ünvanlamaq istəyirəm ki, bu mənzil tikinti kooperativlərində, eyni zamanda MMC-lərdə vətəndaşların ödəməsi ilə bağlı, vətəndaşların belə deyək ki, dünyada baş verən qlobal problemlərlə bağlı, devalvasiya ilə bağlı insanlar bu və digər formada belə deyək götürdüyü öhdəliyi vaxt-vaxt icra edə bilmir. Eyni zamanda həmin müqavilənin tərəfi olan digər tərəf belə deyək qanunvericilik baxımından müqavilə üzrə öhdəliyə əsasən bir tərəf müqaviləni ləğv etmək hüququ bundadır. Ödənişlərlə bağlı sizin fikrinizi öyrənmək istədim. Təbii ki, son belə deyək də bu son 2 ildə bir neçə maliyyə krizisinin düşməsindən sonra tək tikinti sektorunda yox, bir çox sektorlarda debitor borcları, ümumiyyətlə ödəmələr, müştərilərin müqavilə üzrə ödənişləri, istər kreditlər üzrə, istər digər ödənişlər üzrə gecikmələrlə müşahidə olunur. Və bunda obyektiv, sırf obyektiv səbəblər var. Mənzil tikinti kooperativlərində, ümumiyyətlə tikinti sektoru ilə bağlı, mənzillərin tikilməsi ilə bağlı, belə deyək də, bu tikinti sektorunda mənzil ödənişləri üzrə, tikilən mənzillərin ödənişləri üzrə ödənişlərin gecikdirilməsi, yaxud bir neçə ödənişin gecikdirilməsi, yaxud ardıcıl olaraq müəyyən müddət ərzində ödənişlərin gecikdirilməsi halında vətəndaşla müqaviləyə xitam verilməsi təcrübəsi Azərbaycanda belə deyək, əksər tikinti şirkətlərinin təcrübəsində, müqavilə təcrübəsində var. Ümumiyyətlə, bu məsələ mülki hüquqi məsələdir, tərəflər arasında razılaşdırılmalı olan bir məsələdir və vətəndaşlara da ciddi tövsiyəmiz ondan ibarət olardı ki, mənzil, belə deyək, tikinti şirkətlərindən bina, mənzil, ev əldə eləyərkən müqavilənin bu müddəasına ciddi fikir versinlər. Bəzən şəxs təcrübəmizdə də olur. Görürsən, vətəndaş gedir 50 min, 100 min evə pul verir, amma deyək ki, həmin məbləğin 1%-in, 0.5%-in, yəni 100 manat, 200 manat hüquqşünası verib həmin müqaviləni hüquqi ekspertizadan keçirtmir. Yəni, mən sizə inandırım ki, əksər hallarda vətəndaş, çünki burada müştəri haqlı prinsipi var da, yəni vətəndaş razılaşmasa, tikinti şirkətinə müəyyən belə deyək də, bir hüquqi baxımdan etirazların, dəlillərin bildirsə, İnanıram ki, o həmin müqaviləni başqa şərtlərlə bağlaya bilərlər. Amma prinsipi etibarilə, yəni mülki hüququn prinsipləri baxımından yanaşanda, təbii ki, müqavilədə bu kimi müddaların salınması, belə maddələrin, tələblərin qoyulması bir mənalı qanunsuz deyil, mümkündür. Dəyərli ekspertlərimizdən təhlil etdiyimiz Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 178-ci maddəsi və onun təsiri altına düşən vətəndaşlarını aldadılaraq, onun əmlakını ələ keçirən vətəndaşlara qarşı aparılan mübarizədən,
Eyni zamanda vətəndaşlarımızın şirin dilinə uyaraq, torpaq, təhsil və elmin müəyyən sahələrində sizə qarşı törədilən cinayətlərin qarşısını almaq üçün ekspertlərinə fikir mübadiləsi apardıq. Hörmət tamaşaçılar, istər mənzil məsələlərlə, istərsə bu və digər məsələlərlə bağlı hər hansı bir hüquq münasibətinə girməmişdən öncə vətəndaşlara inamınızı əldən itirməyin. Eyni zamanda hüquqşünaslara, vəkillərə, tanınmış şəxslərə, ərazinizdə bu işi bilən vətəndaşlara müraciət edin. Hörmət tamaşaçılar, bəlkə də siz bu günlər dələduzun qurbana çevrilmişsiniz və yaxud da bugün siz aldadılır. Əskəri məsələsində, təhsillə bağlı, səhiyyə ilə bağlı, istər yaşadığımız bütün cəmiyyətin hər bir sahəsində sizi aldadan vətəndaşlar varsa, onların əməlini qurbana çevrilməyin. Qanunla, qanun şahdır Azərbaycanda, şah qanun deyil. Bunu nəzərə alaraq hörmət tamaşaçılar, sizə diqqətli olmağı, eyni zamanda bizim proqramımız vasitəsilə, bizim veriş vasitəsilə, dəyərli ekspertlərimizlə sizi maarifləndirməsinə, sizin maarifləndirməyinizə, eyni zamanda qanunları bilməyinizə biz həmişə yardımçıyıq. Biz hesab edirik ki, bugünləri dövlətimizdə qanunumuz, qanunlarımız işləkdir. Kim hesab edirsə ki, bugünləri kimsə aldadıb onu cəzasından bu və digər formada yayınacaq, əsla bu belə deyil. Bugünlər cəmiyyətimizdə vətəndaşlarımızı aldığın hər bir şəxs qanun qarşısında cavab verəcək və o tutduğu əmələ görə hətta belə deyək ki, dövlətimiz və onun qanunları qarşısında cəzasını alacaq və uzun müddəti həbs cəzası almamaq üçün hörmətli tamaşaçılar, ətrafınızda belə insanlar varsa onu çəkindirin və bu məsələnin yekunlaşdırılması üçün qanun və icra verişi olaraq biz yenə sizinləyik. Hər hansı bir vətəndaş sizi aldadırsa bizim ünvanımıza Dünya TV-də yayılan qanun və icra verişinə müraciət edə bilərsiniz. Sağ olun, gələn görüşlərə qədər. Qanun və icra